Hər vaxtınız xeyir olsun, hörmətli kanal izləyicilərimiz. Abşeron rayonu Masazır qəsəbəsində mərkəzi yolun çox yaxınlığında 6 otaq, 6 otaq gözəl bir 2 mərtəbəli evimizin təqdimatındayam. Dəyərli izləyicilərimiz, 6 otaq idi də bu. 6 otaqdan ibarət 2 sot torpaq sahəsində gördüyünüz kimi həyətyanı sahəsi geniş, həyətin setkasına kimi mövcuddur. 4 dövrəmə işıqlanmasına kimi də var. Evin yanına, arxasına keçmək olur. 2 eyvanlı bu proyektlər bilirsiniz ki, satışda çox qalmır. Bu hissədə güləkmək üçün yerdə saxlanılıb. Həqiqətən gözəl ərazidə yerləşir. Mərkəzi yolun tam yaxınlığında deyərdim, hardasa mərkəzi yola 500 metr məsafəsi olar. Evimizə giriş hissəsi bölgü dəhliz vasitəsilə aparılıb. Ümumilikdə istipoldan təchiz olunub. İkinci mərtəbəyə qalxan pilləkənlər beton pilləkənlər, üzü də mərmər daşlardan üzlənilib. Evdə təmizlik işləri qalıb. Öncədən çəkib göstərir ki, bu evə siz birinci sahib olasınız. Hörmətli izləyicilər, baxın, geniş mətbəxə məxsusdur. Mətbəxin döşəməsi qranit metlaq. Birinci mərtəbə ümumilikdə istipoldan təchiz olunub. Şəbəkə pəncərə həyətyanı sahəsinə baxır. Təmir çox gözəl. Divar kağızları, qapılar, hər birisi bir-birini tamamlayır. İstipolun xəttləri bu hissəyə yığılıb, buranı bağlayıb kladovka da edə bilərsiniz. Birinci mərtəbənin sanitar qovşağı, asma tavan 60-ın 1.20-yə qranit metrlardan işlənilib. Bura birinci mərtəbənin yataq otağı. Ölçülər genişdir, pəncərəsi öz həyətyanı sahəsinə açılır. Bura isə evimizin qonaq otağıdır. Baxın, pəncərəsi həyətyanı sahəsinə baxır. Geniş qonaq otağı var. Qonaq otağında döşəməsi laminatdan istifadə olunub. Tavanda fiqurlar, sportçulardan bəzədilir. Dediyim kimi, evdə son təmir tamamlanma işləri yekunlaşır, təmizlik işləri qalıb. Tam hazır şəkildə alçına təhvil verəcək. Öncədən çəkib göstərdik ki, bu evə ilk öncə siz sahib olasınız. 4 yataq otağı yerləşir, bölgü dəhliz vasitəsilə aparılıb. Burada yataq otağından birincisi, ölçülər normaldır dəyərli izləyicilər. Mərtəbə arası manat beton, ümumilikdə cüt daşdan inşa olunub, otaqların ölçüləri genişdir. Eyvana çıxışı bu yataq otağından var. Bura növbəti yataq otağı, yenə də bu otaqdan eyvana çıxış, ölçülər genişdir. İkinci mərtəbədə heç elektrik lampasından istifadə etməmişik. Nə qədər işıqlı olduğunu özünüz şahid olursunuz və ikinci mərtəbənin sanitar qovşağı. Bu sanitar qovşağı daha genişdir. Əlaqə nömrəmiz 051 635 1797 nömrəmizlə əlaqə saxlayıb daha dolğun məlumat ala bilərsiniz. Evimizin start və qiymət olaraq 158 min manata təklif olunur. Abşeron rayonu Masazır qəsəbəsi 2 sot torpaq sahəsində 6 otaqlı, kupçalı, dövlət ipotekasına yararlı. Əlaqə saxlayın, tez ilk öncə siz tanış olun bu evdən. Həqiqətən layiqli evdir, ev satışda qalmayacaq.